Göygöldə baş verən iğrənç hadisənin üstü Bakıda açılıb. Az yaşlı qız həm qardaşı, həm də atası tərəfindən mütəmadi olaraq zorlanıb. Kanal 13 müsavata istinadla xəbər verir ki, bu iğrənç hadisə Göygöl rayonunda baş verib. 13 yaşlı qız anası vəfat etdikdən sonra atası Ceyhun Cümşudov tərəfindən zorlanıb. Cümşudov doğma qızına qarşı bu iğrənç hərəkətlərini dəfələrlə təkrar edib. Az yaşlı qız ifadəsində deyib ki, anası vəfat etdikdən sonra atası onu tək yatmağa qoymayıb. Birinci dəfə mənə dedi ki, tək yatsan qorxarsan, onunla birlikdə yatmağımı istədi. Daha sonra bunlar baş verdi. Həmin ərəfədə qızın qardaşı Yasim Cümşudov da bacısına qarşı eyni hərəkətləri etməyə başlayıb. Amma ata və oğul bu iğrənç hərəkətlərini bir-birindən xəbərsiz edib. Şok hadisənin üstü isə Binəqədidə açılıb. Cümşudovlar rayondan Binəqədiyə köçən zaman az yaşlı qız məktəbə gedib. Məktəbdə bu hadisəni rəfiqələrindən birinə danışıb. Zorakılığa məruz qalan qızın rəfiqəsi isə bu barədə öz anasına məlumat verib. Bundan sonra hadisə barədə polisə xəbər verilib. Ata və oğul barəsində həbs qəti imkan tədbiri seçilib. Onlara qarşı Cinayət Məcəlləsinin 149.3.3 təqsirkar şəxs üçün aşkar surətdə 14 yaşına çatmayan şəxsi zorlama və 150.3.3 təqsirkar şəxs üçün aşkar surətdə 14 yaşına çatmayan şəxs barəsində seksual xarakterli hərəkətlər etmək maddələri ilə ittiham elan edilib. Hər ikisinin cinayət işi üzrə məhkəmə araşdırması Bakı Ağır Cinayətlər Məhkəməsində baş tutub. Məhkəmənin hökmü ilə Ceyhun Cümşudov 17 il, oğlu Yasim isə 13 il müddətinə azadlıqdan məhrum ediliblər.